Balacaların teatra həvəsini nəzərə alan Lənkəran Dövlət Dram Teatrı növbəti maraqlı tamaşanı səhnəyə qoydu. Bir zamanlar hər kəsin maraqlı oxuduğu Məlik Məmməd nağılı əsasında hazırlanan tamaşa Üç Qardaş adı ilə təqdim olundu. Tamaşanın bir aydan çox davam edən məşqlərdən sonra nəhayət ki, premyerası keçirildi. Tamaşçıların reaksiyasından hiss edirdim ki, bugün tamaşa alındı. Çünki indi gör hansı devirdir. Kompüterdə onlar min cür nağıllara baxırlar, multifilmlərə baxırlar. Bugün Lənkəran teatrının səhnəsində Məlik Məmməd tamaşçılara inandırmaq uşaqlara bu çox bugünləri çətindir. Tamaşanın səhnələşdirilməsində əsas məqsəd azyaşlı uşaqlarda müsbət keyfiyyətləri inkişaf etdirmək və şərlə mübarizə apararkən güc birlikdədir prinsipinə əsaslanmaq aşılamaqdır. Burada nağılın əsas qəhrəmanı Məlik Məmmədin timsalında azyaşlılara ağıllı, səbirli və məqsədləri uğrunda mübariz olmaq əyani şəkildə nümayiş etdirildi. Arzum odur ki, uşaqları bu cür həm nağıllarımızı onları tanıdaq, həm nağıl qəhrəmanlarımızı. Çünki bu saat uşaqlar çox nağıl bilmirlər, Məlik Məmməd haqqında bəlkə təsəvvürləri yoxdur. Amma mən sevindim ki, bugün həm Məlik Məmməd nağılını onlar bildilər, həm də Məlik Məmməd qəhrəmanını tanıdılar. Səhnə əsərinin quruluşçu rejissoru Təvəkkül Əliyev, ssenari müəllifi Ağəddin Babayevdir. Rolları Mirasan Ağayev, Zemfira Nəcəfova və gənc aktyorlar Tərlan Abdullayev, Səyyad Əlizadə, Gülər Kərimova, Aysel Cahangir və Emin Fərzullayev ifa edir. Nurani Tərlanqızı, İmran İqbaloğlu, Lənkəran.